abunə ol. Lənkəranda zəncirvari qəza nəticəsində piyada ayağından ağır xəsarət alıb. Oxazın bölgə müxbirinin xəbərinə görə, Lənkəranda yol nəqliyyat hadisəsi Kürə deyilən ərazidə qeydə alınıb. Lənkəran şəhər sakini 29 yaşlı Əliyev İsmail Ağazadə oğlu QAZ 24 markalı 42BD825 dövlət qeydiyyat nömrə nişanlı avtomobillə yol ayrıcında rayonun Ələşkənd sakini 28 yaşlı Məmmədov Hafiz Yunsağa oğlunun sürücüsü olduğu Ford markalı 99CA271 dövlət qeydiyyat nömrə nişanlı mikroavtobus toqquşub. Sonra QAZ 24 yol kənarı olan Lənkəran şəhər sakini Mirzəyev Bəybala Şahkərim oğluna aid BAZ 2106 markalı 42BO480 dövlət qeydiyyat nömrə nişanlı avtomobillə toqquşaraq onu səkiyə sıxıb. Zəncirvari qəza nəticəsində piyada 55 yaşlı Şahbazov Nasim Təyyaroğlu ayaq nahiyəsindən ağır xəsarət alıb. O rayon xəstəxanasına göndərilsə də müalicəsini paytaxt xəstəxanalarından birində davam etdirəcəyi ehtimal olunur. Faktla bağlı araşdırma aparılır.